Oy, ötən həftən əsas hadisələrindən biri həm də o oldu ki, Sumqayıt-Bakı yolunu genişləndirməyə başladılar. Gecdi, gecdi. O yolla bu şəhərə kim gəlməliydisə artıq gəlib. Əziz həmkarım, Könül Arif qızı bu axşam Fatihin divanında qonaqdır. Mən mahnı haqqında soruşmayacağım, heç nəsə hər şeyi yəqin bilirsin. Dərhal bildim ki, bu Sevil'in, Sevil Vokal Kvartetinin dahi Vaqif Mustafazadənin yetirmələrinin gözəl nümunəsiydi, məşhur əsərdir. Çox sağ olun bu mahnıya görə. Könül, bayaq mən Sumqayıt yolu haqqında danışdım. Yadındadır Sumqayıtdan Bakıya ilk dəfə nə üçün gəlmişdin? O, yox, mən onu heç cür xatırlaya bilmərəm. Bu, çox uşaqlıqda olub. Çünki biz qohumlar var idi Bakıda, bibilər, xalalar, hamısı yaşayırdı Bakıda. Biz uşaq vaxtı valideynlərim onun üçün gətirib Bakıya. Yaxşı, o vaxtı siz Bakıya gələndə sənin üçün Sumqayıtda olmayan, deyək ki, nəsə var idim ki, Bakıda filan yeri mütləq gedək, bu dəfə də gedək. Bakıda çırka getməyi çox sevirdim bir. Ümumiyyətlə, Bakının o girişindən abuhava dəyişirdi mənim üçün, ümumiyyətlə, o binalar. Hətta baxırdım ki, okey, bu sovet ampir stilidir, 5 mərtəbələrdir, nə bilim, Xruşov binalardır və s. Amma onlar səndə başqa cür görünürdü, bir qədər cazibəli görünürdü. Sumqayıtdakı binalardan tamamilə fərqli. Ona görə Bakıya gəlişimi, amma ən çox da Qarabağa gedişimi səbirsizliklə gözləyirdim hər il. Könül, ictimai televiziyaya necə gəldin? İctimai televiziyaya ümumiyyətlə mən çox təsadüfən gəlib düşmüşəm. Hərdən bugün də söhbətlər olanda, müsahibələr olanda deyirəm ki, mən hələ də özümə haradasa təsadüfi insan hesab edə bilərəm bu sferada. Neçə il keçib hələ də? Çox keçib, çox keçib. 2005-ci ildən mən ictimai televiziya açılan gündən buradayam və mənim bura gəlişimin də səbəbkarı Muraddır, bunu hamı bilir, qardaşım da. O təkid elədi ki, gəl, nəsə elə, baxaq, nəsə elədim, alındı deyəsən. Mən sənə deyim, mənim də ictimai televiziyaya barədə İlk təəssüratım sən olmuşdun. Mən açığı burada işləmək təklifini qəbul edəndə hə deməyimin 10 səbəbindən biri sən olmuşsan. Nə danışırsan? Bu birinci səbəb deyil, 10-cu səbəb deyil, amma dəqiq səbəblərdən biri sən idin. Yəni, nə yalan deyim, mən bir mahnının tarixçəsi Veriliş Efirə çıxan kanalda işləmək istəyərdim. Çox sağ ol, iltifat üçün təşəkkür edin. Yəni, səni burada neçə ildir saxlayan nədir? Məni burada saxlayan biraz tənbəlliyimdir yəqin ki, boynumu alıram. Bir damcı impuls versələr, gedəcək. Yəqin ki, həm biraz tənbəllik, bir qədər yaratdığım layihənin davamını düşünmək, aparmaq, bəlkə bu istək oldu ki, mən elə bir mahnı tarixçəsi deyib də deyandım, onun başqa formalarını fikirləşib, başqa kanallara da keçə bilərdim bəlkə, amma eləmədim. Bu arada kanalımıza daxil olan məktublardan biri əlimizə keçdi və orada yazılanlardan sitat oxumaq istəyirəm sənə. Hörmətli Könül xanım, sizə yazıb xahiş edirəm ki, həyat yoldaşımı evə tez buraxasız, onun hər gün evə gec gəlməsi bizim ailə həyatımıza mənfi təsir göstərir. Lütfünüzə sığınaraq, əvvəlcədən təşəkkür edirəm. Səncə bu hansı əməkdaşın, həyat yoldaşının məktubudur? Bəlkə Elnur Cabrayılovu. Yox, bu Elnurun məktubu deyil. Bunu zarafat yana yazmışıq əlbəttə. Bizə danışdılar ki, bizim qapıda dayanan o parking işinə baxan adam hər dəfə açarları sənə təhvil vermək üçün avtomobilini neçə saat gözləməli olur ki, sən çıxasın. Sən niyə işdən geç çıxmalı olursan? İşlər çox olur, Fatih. Sən özün də rəhbər vəzifədəsən və sən bilirsən ki, gündəlik efirin məsuliyyəti başqadır. Yəni, materiallar hazırlanır, sən onları baxırsan, filtrdən keçirirsən. Üstəlik, mənim özümün bir mahnının tarixçəsi layihəsi üzərində də işim çox olur. Və elə olur ki, axşam 8-9-acan biz montajdan çıxmırıq və ona görə də gecikirəm. Elnur montajordur? Yox, Elnur rejissordur. Özdə sabahın xeyir Azərbaycanı rejissordur. Anladım. Sənin zövqünü anlamaq istəyirəm. Kanalımızda hansı üç verilişə baxırsan mütəmadi?
belə alınır ki, səhər sabahın xeyir Azərbaycan ardıca, yəni televizor qoşulduğundan avtomatik diktabana baxıram. Ya, yəni bunlar bir-birinin ardıca gəlir və diktaban da əslində bizim elə səhər proqramları departamentinin bir layihəsi olduğu üçün sanki maraqlıdır mənə, həm də görüm nədir, mövzular nədir, biz onlarla ardıcıl çıxırıq da efirə bilirsiniz. Sonra sabaha saxlamayaq, mənim diqqətimi çəkir. Oradakı sosial mövzular, filanlar o mənim üçün çox maraqlıdır. Hansı mövzular qoyulur, necə müzakirə olunur və necə həllini tapır. Maraqlıdır. Önəmlidir bu mənə. Bir də Dadaş nə gizlədim? Dadaşlinskiyə imkan olduqca baxmağa çalışıram. Bəs səs uşaqlar? O, səs uşaqlar mənim favoritimdir ümumiyyətlə. Səs uşaqlar nə yaxşı ki gəldi ictimai kanala və mən buna görə rəhbərliyimizə çox-çox təşəkkür edirəm. Super layihədir, super. Bax, ona baxandan sonra, ilk buraxılışa baxandan sonra sən Murada zəng vurub dediyin, yazdığın nə oldu? İlk buraxılışa biz Muradla bərabər baxırdıq. Əla. Biz getdik onlara hazırlıqlı ki, aha, bu axşam şoudur, super, Muradın ilk eferidir. Biz baxmalıyıq buna, getdik, baxdıq. İnanırsan, əgər tənqid deyirsənsə, mən heç nə tapa bilmədim. Yox, yəni, mən də tapa bilmədim. Mən də ona, bilməm, ona irad yazdım. İrad da tapa bilmədim. Heç nəmə, o qədər vuruldum ki, o layihənin o orqanikliyinə, münsiflərin bir-birləri ilə çox maraqlı qoçların, yəni ustadların belə deyək, bir-birləri ilə ünsiyyətinə, zarafatlaşmasına. Bu o qədər səmimi idi, o qədər maraqlı gəldi ki mənə. Bilməm, bəlkə indi mən bacısıyam, mənə tək elə gəlir, bəlkə başqalarına yox. Mən şəxsən öz fikrimi deyim ki, mənə çox xoşuma gəlmişdi. Bu arada sən özünü Muradın bacısı hiss edirsən, yoxsa Murad sən qardaşındır? Daha çox mən onun bacısı hiss edirəm özümü. Elədir. Hə, baxmayaraq ki, məndən kiçik idi. Kiçik idi demişkən, hətta birgə şəkliniz də var. Bu çox qədim. Nereden tapmışsınız doğru? Bunu mən Muraddan xahiş elədim. Murad dedi ki, bu mənim üçün çox özəl şəkildir və mən dedim ki, qoy Murada da xoş olsun, sənə də xoş olsun. Bu şəkildə bizim tanımadığımız bircə böyük bacımızdır. Böyük bacım o ikinizdən də böyük bacımızdır. Hə, bizim böyük bacımızdır. Amma Murad səndən kiçik idi. Düz anlayıramsa. Bəli. Murad məndən kiçikdir. Bizim 6 yaş fərqimiz var. Wow. Bayaqki şəkil bir toy mərasimində olmuşdu. Orada çəkdirmişdik. Murad balacadır. Bax necə əli barbarmağa ağzında. Ömrü boyu bax uşaqlığını mən onu elə xatırlayıram. Dəcəl, şıltaq bir yerdə dayanmayan od yaloba belə bir uşaq olub. O şəkli çəkdirmək üçün də çox böyük əziyyət çəkmişdi. Atam hətta hiss olunur ki, belə köynəyi pencəyə də dartılıb ki, onu bir dənə gətirsin, 30 dursun, çəkə biləyək o şəkli. Yeri behişt olsun. Sağ olun, Allah bilən. Murada bağlı hansı xatirə həmişə gözünün önündədir? Bax, bir dənə ən gözümün qabağına getməyən bir dənə təsvirə, o təsvir nədir? Biz bir məktəbdə oxuyurduq. Aha. O məndən təbii ki, aşağı sinifdə oxuyurdu, ibtidai sinifdə və yumuru, kök daim üstündə çirnil ləkələrinin, mürəkkəb ləkələrinin olduğu bir uşaq idi. Balaca ağ yumru göz. Və hardan gedirdisə yuxarı sinifin qızları tuturdu, onu dərhal öpürdülər, dişləyirdilər. Maraqlı. Bu təsvir mənim gözüm qabağına çox getməyəcək. Bayaq şəkildə gördüyümüz sizin böyük bacınızdır. O həkimdir. O həkimdir. Nə deyir, koronavirustan necə qorunmaq lazımdır? Bu arada əlbəttə. Mən elə gəl ki, mən koronavirus artıq yaxalıyım. Hə? Taclı virus. Elə bura gələ-gələ düşündüm ki, taşıdığım taclı virus sənə keçməsin əsasən. Sən Allah, qoy oturmuşuq 6-cı gün axşam. Koronavirus. Mənim bacım həkimdir, ixtisasca terapevtdir. Və mən deyərdim ki, mənim də Muradın da ən birinci tənqidçisi odur. Aa. Bəli. Mən həmişə hesab eləmişəm ki, bizim evdə okey, uşaqlar savadlıdır və s. ziyalı bir ailədə böyümüşük. Amma IQ, savad, təhsil, dünya görüşünün genişliyinə görə biz həmişə natavandan geri qalmışıq. Bu mənim maraqlıdır. Düşüncəmdir. Və bizim də verilişlərimizin həm mənim, həm Muradın ən sadiq tənqidçisi odur. Və onun sözlərində mən çox vaxt həqiqət tapa bilirəm. Bax, sən ixtisasca pianoçusan. Bəli, musiqiçi. Və hətta bu sayədə müəllimə kimi də çalışmısan. Çoxdan olub. Şagirdlərin nəyədən dəsəbləşirdin? Hazırlıqsız olanda yəqin ki. Mən sənin ifanı canlı eşitməmişəm, amma bir video görmüşəm. İnstagramda var. Hə? O video sən elə əməkdaşlarından biri, həmkarlarından biri Ramin Namazlı bizimlə paylaşdı. Göstərmək istəyirəm, cəmaat da baxsın. Formada
düşmüş barmaqlar. Düşmüş? Postanovka hamısı. Əlbəttə yox, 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 yox. Fortepiano ifaçılığı çox güclü, daimi məşqlər tələb edən bir sənətdir. Bu video çəkilişlərdəndir. Ən azı 6 saat gündəlik çalmalısan ən azı, hə? Bu video çəkilişlərdəndir? Bu bizim stand-up-larımızı çəkirdik, bəli. Beynəlxalq Muğam mərkəzində. Royal var idi, açıq idi. Məndə də dublum biri alındı, alınmadı, ikinci alınmadı, üçüncü alınmadı, oturdum. Başladım Beethoven'ın bu məşhur sanatasından bir fragment. Ondan sonra durduq, çəkdik, getdi. Yəni, musiqi sənin keyfini də dəyişir. Əlbəttə. Mən elə gəlir ki, musiqi, ümumiyyətlə, tək mənim yox, hər kəsin keyfini dəyişə bilər. Hətta musiqiyə yaxın olmayan insan belə hansısa ritmin, soundun, səsin təsirinə düşür. Bu bir mahnının tarixçəsi verişi üçün mahnıları necə seçirsiniz? Ya daha doğrusu necə əliyirsən? Mahnıları əlbəttə ki, tarixə düşmək şansına, yaddaşlarda qalmaq, hit olmaq, dövrü üçün, bizim üçün əhəmiyyətinə baxaraq ona görə dərəcələndiririk və hesab edirik ki, ona görə də seçilir elə mahnılar. Ən çətin araşdırma hansı olub? Azərbaycan dövlət himninin araşdırması. Amma mənim ən yadımda qalan veriliş də o olmuşdu. Sən orada himnindəki müəyyən bir fərqliliyi göstərmək üçün piano arxasına keçmişdin. Bu, mənim ən yadımda qalan epizoddur. Bizim özümüz o sənədi tapanda heyrətlənmişdik. Yəni, musiqi dili ilə desək, bugün mövcud olan himnindən fərqlənirdi orijinal. Tonallıq etibarı ilə fərqlənirdi, akordları ilə, harmoniyası ilə fərqlənirdi, melodik keçidləri başqaydı. Və mən dəhşətə gəldiyimdə o əsəri ilk dəfə, öz də onu bugünümüzə gəlib çıxmasına səbəbkar Ceyhun Hacıbəylidir. Onun Fransadakı arxivindən tapmışlar o notları. Sözlərdə də mübahisə var da. Deyilər ki, Əhməd Cavad yoxsa... Bəli, bəli, bəli. Və bu sözlərdəki mübahisənin də yeri gəlmişkən mən verilişə daxil elədim. Düzdür mənə həm əməkdaşlarımız, həm hörmət elədiyim, fikrinə dəyər verdiyim insanlar dedilər ki, belə intriqalı məsələni sən məncə açıb ağartma, bunu tarixə burax. Ha, vaxtsa bəlkə bu həllini tapar, araşdırarlar dəqiq falan. Dedim, yaxı. 100 il keçib. Sənət varsa, mən və orada haradasa ikili fikir yaranırsa, mən onu salmalıyam verilişə və mən hesab edirəm ki, yaxşı ki, mən onu saldım verilişə. Könül, YouTube-da var da o veriliş? Var, bəli. Əla. Mən əminəm ki, bir 10 min baxış da bu verilişdən sonra artacaq. Könül, söhbətimizi bir mahnının tarixçəsi ilə davam etdirəcək, amma kiçik bir fasilənin tarixçəsi nə vaxtsa yazılsa, mən xahiş edirəm, onun adını qoyarsınız, reklamlar. Yaxşı, bir mahnının tarixçəsi öz yerində, bir də var bir tarixçənin mahnısı. Biz səninlə bir oyun oynamaq istəyirik. Mən sənə tarixçə danışıram, sən bunun hansı mahnıya aid olduğunu tapmalısan. Birinci mahnı, bu mahnı ilk dəfə televiziyada 1998-ci ilin Novruz bayramında oxunub. Aşıq Əhliman düşünür ki, nə qədər olar, budur gəldi bahar fəsli, açılıbdır Lalə Nərgiz mahnısını oxumaq. Nəsə yeni bir mahnı yazmalıdır, yazır, səncə hansı mahnını? Aşıq Əhliman yazır. Oy, mən xəbərsizəm, mən yalancı çıxaram əgər nəsə desəm. Tamamilə budur gəldi bahar fəsli deyil. Deyil. Söhbətdən belə başa düşdüm. Və onun müəllifi də Aşıq Əhlimandır və bu Novruz haqqında bir mahnıdır. Qulaq as, diqqətlə. Fatih, 1-0. 1-0. Davam edirik. Bəstəkar Şəfiqə Axundova bir dəfə dükanda iki qadının növbə üstündə dalaşdığını görəndən sonra çox məyus olur. Evə gələndə... Mehriban olaq. Tapdı. Mehriban qalbı keçmirin son olaq. Əlbəttə, yeri gəlmişkən bu mahnının ən gözəl versiyası mənə görə Kaldunya qrupu yaratmışdı Alim Qasımovla. Möhtəşəm bir kompozisiyaydı. Razıyam. 1969-cu ildə hesab neçə oldu? 69? 1-1. Hesab 1-1, davam edirik. 1969-cu ildə Azərbaycan Dövlət Universitetinin 50 illik yübileyi bütün ölkədə yüksək təntənə ilə qeyd olunur. Həmin illərdə Cabir Novruzun İnsan Məhəbbəti poeması əsasında çəkilən film böyük marağa səbəb olur. Filmin bəstəkarı Telman Acı film üçün elə mahnı yazır ki, o filmdən də məşhur olur. Hansı mahnını? Tələbə mahnısı. Tələbə, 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 tələbə.
İndi bu mahnılarla nəsillər böyüyüb. Bizim valideynlərimiz, onlar bizdən sonrakı uşaqlar o qədər belə tarixi əsərlərdir ki, mən elə gəlir ki, bu mahnıların gələcəkdə daha gözəl versiyaları yaranaraq yenidən hitə çevrilə bilərlər. Sən mən başımı qatma, mən hesabı 2-2 eləmək istəyirəm ən azı. Okay. 1918-20-ci illərdə Əks-İnqilab ilə mübarizə təşkilatının rəisi olmuş Nağıbəy Şeyxzamanlı özünün Azərbaycan İstiqlal Mücadiləsi xatirələri kitabında yazırdı ki, Ənvər Paşadan xahiş etdim ki, Qafqaza göndəriləcək orduya Nuru Paşa rəhbərliyə etsin. Nuru Paşa ordusu ilə bərabər Bakıya gəlməzdən əvvəl Gəncəyə gəlir. Əskərlərin geyimlərində qırmızı fəs və onun qara saçaqları, həmçinin yaşıl formaya görə əhali əskərlərə hansı mahnını qoşur? Mənə belə gəlir ki, söhbət Lalələr mahnısından gedir. Mən onun tarixçəsini işləməmişəm, düzdür? O çox məşhur əsərdir. Lalələr, lalələr, lalələr. Amma bu versiyalardan biridir. Versiyalardan biri. Tarixçəsi ilə bağlı olan versiyalardan biridir və mən yəqin ki, yaxın zamanlarda o mahnının tarixçəsi ilə məşğul olacağam və orada bəlkə başqa versiyaları da biz üzə çıxarda bilərik. 3-1. Mən indi başa düşdüm ki, nəyə görə bir mahnının tarixçəsi verilişini Könül Arifquza aparır. Çox sağ ol ki, gəlmişdin. Sağ ol. Bu günlər sənin üçün. Sağ ol.